Cinsi uyğunsuzluq bir çox ailələrin dağılmasına səbəb olur. Problemi vaxtında təyin etmək və bütün mümkün vasitələrdən istifadə etmək vacibdir. Həkim fitioterapevt Füzuli Hüseynovun cinsi zəiflik zamanı effektiv olan reseptləri və vasitələri ilə bu videoda tanış olacağıq. Bundan öncə isə 2 saniyənizi ayırıb, kanala abunə olub, videonu bəyənməyinizi və bildirişləri aktiv etməyinizi xahiş edirəm. Beləcə paylaşılan bütün faydalı və maraqlı videolardan dərhal xəbərdar olacaqsınız. 1. 50 qram zəncəfil tozu, 100 qram elotrokok tozu, 50 qram biyan kökü tozu, 50 qram çiçək tozu və 1 kilogram baldan məlcun hazırlayıb, gündə 3 dəfə yeməkdən 30 dəqiqə əvvəl 1 çay qaşığı yeməli. 2. 200 qram gül dəfnə tozu, 100 qram güləm, 100 qram xurma, 1 kilogram baldan məlcun hazırlayıb, gündə 3 dəfə yeməkdən əvvəl 1 çay qaşığı yeməli. 3. 10 ədəd keçi buynuzu meyvəsi əldə qırılır. 3 stəkan suda 10 dəqiqə vamodda qaynadıb, 1 saat sonra süzüb, gündə 3 dəfə yeməkdən əvvəl 1 stəkan için. 4. 300 qram badam, 300 qram qoz, 300 qram kedrə toxumu, 300 qram kişmiş, 1 kilogram bal götürülür. Hamısını blenderdən keçirilir, bal alava olunur, qarışdırılır. Qarışıqdan gündə 3 dəfə yeməkdən əvvəl 1 xörək qaşığı olmaqla yeməli. 5. Gündə 2 ədəd banan yeməkdə faydalıdır. Kürəkdən 6, beldən isə 4 yerdən həcəmət etdirməkdə cinsi istəyi artırır. Qoz, kişmiş, fındıq, badam, hindistan qozu, ud hindi, qara zirə, istiot, pul biber tozu, kök toxumu, bal, bəhməz, biyan kökü, cirə, dəfnə toxumu, dəmir tikanı, gicitkən toxumu, gül dəfnə. Bu kimi bitkilər cinsi istəyi artırırlar. Qoç əti, kərə yağı, siqaret və alkoqolu tərk etmək lazımdır. Belə hörmətli izləyicilər, daha bir faydalı videonun sonuna gəldik. Növbəti videonun mövzusu nə olsun? Rəy dəstəklərinizi qeyd etməyi unutmayın.